Türkiyə prezidenti Rəcəb Tayyip Erdoğan İraqın şimalındakı yerli hökumətin təşəbbüsü ilə keçirilən referenduma münasibət bildirib. Erdoğan referendum keçirən kütlərə xəbərdarlıq edib. Onun sözlərinə görə İsraildən başqa bunu dəstəkləyən ölkə və ya beynəlxalq qurum yoxdur. Stat bu bölgədə yeni münaqişə ocağının yaranacağından xəbər verir. Sən İsraillə nə edəcəksən? Sanksiyalar tətbiq etməyə başladıqda ortada qalacaqsınız. Əgər neft xəttini bağlasaq iş bitəcək. Tırlar İraqın şimalında işləmədiyi vaxtdan yeməyə bir şey tapa bilməyəcəklər. Sanksiyaları tətbiq etməyə məcburuq. Statın sonu. Erdoğan əlavə edib ki, hazırda İraq Kürdistanı ilə iqtisadi əməkdaşlıq, təhlükəsizlik və digər məsələlər müzakirə edilir. Eldar Tanrıverdiyev, Bəxtiyar Məmmədov, Azvision TV.